Daşaltı kəndinin azad olunması tapşırığı rəhbər təyin olmuşdur Polkovnik Teran Məsimov. Xüsusi təyinatların qalan bölmələri, qüvvələrin demək olar çox az bir sayda idi. Onların itkisiz yüksəklik 1902, yəni Laçın yol istiqamətinə hərəkət etməsi üçün daşaltıya hücum etməliyəm. Düşmənin istər Şuşadan, istər Xan kəndindən, istər Keybalıdan, istər Laçın yolu istiqamətinə gələ biləcək düşməni üzərimə çəkim. Həm onlarla döyüşməliyəm, həm də onlar üçün əlverişli şərait yaratmalıyam xüsusi təyinatlara. Tez bir zamanda, indi tez bir zamanda deyirik, amma oranın görən bilir, keçən bilir, necə də mürəkkəb olduğu üçün ki, gedib o yolu çatsınlar. Yolu tutduqdan sonra onlar təyin olmuş hədlər Şuşanın ətrafında tutmalıdırlar. Və onlarla birgə, onlar arxadan, mən isə daşaltıdan birgə Şuşaya daxil olmalı. Tapşırıq budur. 400 qaya yaxın biz gizli görünmədən, özümüzü biruzə eləmədən bu hərəkətlədik. Bu 400 qaya ərzində də bu daşaltıdakı bizim qüvvələrimiz dözməli idi. Daşaltını görmək Şuşadan daha çox arzulurdum. Çünki daşaltı elə bir strateji mövqe olub ki bizim üçün. Biz 1-ci Qarabağ döyüşündə də orada çoxlu sayda itkilər vermişik. İstəyirdim ki o fəaliyyətdə iştirak edeyim və o vətən müharibəsində daşaltı əməliyyatının təkrarı kimi uğurlu əməliyyata yaddaşda qalmaq istəyirdim. Daşaltı kəndi aşağıdaydı. Bütün minamiyotlar, qıratlar, hamısı bizim üstümüzə gəlirdilər. O kəndi vermək istəmirdilər. Dirənmişdir ermənilər. Dolu əvəzinə təsəvvür güllə yağır bütün vasitələrdən. Tank atır, BMP atır, bütün çap vasitələri, artilleri vasitələri atır. Artıq tank və Şilka 4 stvollu hava hücum müdafiə vasitəsi tank bazasında təsəvvürün 4 namlu BMP 2 puşkaların, lülələrin çapında insana ateş açır. Bir təsəvvür insan rəsmən cırılır, tikə parça olur. Daşaltın üstdəki bütün qayalar, daşlar hamısı güllənin izləridir. Həqiqətən bir şanlı tarixdir. Mən Azərbaycan oğullarının nəyə qadir olduğunu, nə edə biləcəklərini gördüm.